Min bereket halal nimet ve anti grippinin baş sponsorluğu ile Ay ne yaxşı getdim tez bunları aldım. Deyirəm nə qədər bu sonradan görmüş aristokrat gəlməyib. Mən bunları yığım sobanın üstünə. Qəşəng-qəşəng düzərim bura şəkər pırpaqlavanı. Tale gələndə də göstərirəm. Deyirəm Tale, Leyli sənin üçün şəkər pırpaqlava pişirəm. Əla fikirdir, ağlayam. Ay başkanım, sən zadəkansan, sən varsan, sən elitarsan. Sənin pulun var, belə şeylər tərcüb, belə şeylər. Gəl saraya. Gedək. Apa, sən yapma praznik Novruz bayram çıta v telefoni. Da, da, Novruzu mu? U nas Novruzu mu... Balşoy adəti mi, ənənə mi yest? Bizim adetim benim yiyiz. No, Novruzum tam yiyiz şeker bura. A şeker bura da şu? Şeker bura, yani pesok suda. Pesok suda. Badam toj suda. O ne badam toj suda? No, yiyiz şapka brasayım. Fçu. Bir de şapka brasayım. No, tam yiyiz horoz dövüştürmek var, horoz dövüştürmek var. A horoz da şu takoy. Onda da şey ya, xoruz... Bizden öyle şeyler var ki Marisa'da, onu, hə, onun aleti, o perdeni götürmüyor. Hə, ben de durum burada banyası da döyləm. Fikir verim onlara sana. Qulluq elə, qulluq elə. Əvvəl gələndə, Moskvadan gələndə xaroş idin, qulluq eləydin. Sonra başımı bıraktın da. Şəhs tozu, şəhs tozu, görək, görək. Ha, böyle şey yoktu. Ay kadınalım, ay ana, ay başına dönün. Bak kapını pusursan, gelip götürsen, demirsen gelince olur. Zaten kadınsa. Senin kadınalım, ben kapını çözmürüm ha. Bayramın günü kapı pusmak böyle adetti de. Bayramın günü kapınızı pusurdun. Ben nedir? Ülgülü diyorum o yana kadınım. Bayramda çöl kapsın pusuları, yatak otağının kapsın pusuları, ne işitmek istiyorsan. Eyleme hep böyle şey, sen kadın alın o yana boş mu? Eyleme böyle şey, bayram günü irdeleyirsen problem aktarsan. Ben seni severim canım sen. Ama üstüne, üstüne yatak otağımda problemsiz yatam da. Düş mətbaxa gəlirəm, mənim ləşmim gəlirəm, oturaq bir qismət yemək yedir. Olur da, hamının evində problem olur. Gəl. Mətbaxa nə düşəcəyik? Hı? Mənim. Sənin o özünü qabiliyyətli göstərən arvadın şəkərbora paxlava bişiribdi ki, gedək mətbəxtə onu bir stəkan çayla içək. Hı? Heç nə bişirməyim, şəkərbora paxlava bişirməyim. Heç nə bişirməyim. Heç nə, heç nə. Mən o Gəncədə o paxlava festivalı olur. O festivalı nə qədər pul xərclənilmişsə, məndən o qədər pul alıb ki, şəkər buranın, paxlavanın qozuna, ləfasına pul qəşəcəm. İndi heç nə pişirməyim, düş gəlirəm. Abbas, çöp, ya proçitala, şto u vas na Novruz yes abıçı, nujno adet novə platya. Ну, знаешь, Маруся, ну, Novruzum adəti mi у нас? Yəni, çoxdur, at ilqısı qədər. Bizim? Şto? At ilqısı da, loşat ilqısı. Lofşat ilxısı kadar bizim yani adet platya Don don, platya kaçı aplatçık. Nove platya kaçı. Adam mı ne tüskü, adam mı ne tüskü? Ya bu böyle değil, daha sade. Böyle değil, Moskova'da böyle değil. Moskova'da bu bir ekonomluydu, bu bir ekonomluydu. Dönene. Hadise Moskova'da kalapasanı doğrudur. Biz nesil doğrudur. Kalapasanı bu yüzden o yüzden görsenir. Ama bunu kalapasanın kalınlığı böyle böyle, böyle böyle doğru. Böyle şey yok ya. Ya bu ki o şeye geldi ha bu.
Azerbaycan'ın düştü bu tamojna bunu peçet vurdular. Ondan sonra değişti ha bu. Özümüz gibi değişti de özümüz gibi. Ben şimdi bizden de ya. Kanı bizden de soracağım. Deden herhalde. Nasıl bir soru? Ne Marisiyem? Ne yata platya kuplu? Kuplu. Ne şaraz? O paftarın sana paftarı dedin ha. Senin şelenin mi, şülenin mi, yığran bildin? Sen sağ, ben salamat. Ne seni panela basçık? Sen prava ya zdorova da. Bildin? Sen sağ, ben salamat. Ay sağ ol, ay sağ ol. Ama bərbaşdan, ana bala bax danışaq, razılaşaq. Dediğin kimi bu bayram günü Leyli şirniyyat bişirməyibdirsə, onda sən deyən olacaq. Leyli bu imarətimizdən çıxardır. O dedəsinin taxması var, bizim mətbəx boyda olan. Yoxluyuram ora, sən də bizi lətfən çağırırsan, mənlə onun toyunu eləyirsən evlərdən. Gənclik, gənclik. Eşsən, amma yox, Leyli düz çıxsa, şirniyyat bişirmiş olsa, bax onda mən deyən olacaq. Senden ne dedi ki başına dönüm? Ben deyen? He. Leyli ne dese ben deyen o olacak. Gel, gel ayağına gel. Leyli. Ha Talih. Ne oldu bu da tazan çıktı Leyli? Bayram günü şeker burak paklava pişirmişsen. Anam demiş, anam ben beynimi doldurmazsa ben hiç de kabarım yoktu. Beğenmedin Leyli. Ne oldu kadanalım? Gel ayağına gel, ver, gel. Talih. Yenə tələsirsən. Niyə? Yenə səhv edirsən. Nə məndə? Çünki sonra məndən üzr istəyəcəksən. Nə tək? Talih, elə şey olar, Novruz bayramı olsun. Ha. Şıxəlin əslinin gəlini şəkərli bura paxlava pişirməsin. Olar elə şey səncə. Onda gözlərini yum, sürpriz gəlir. Hazırsan? Hə. Taradadam. Deyim ben sana hiç ama gör neler diyor. Hele bir öl bak. Bak biri de var. Bakırsan ya. Bakırsan. Gözün şu gör bura pişirmiyor. Paklava pişirmiyor. Talih. Bak ayağına başıma. Adan kalın. Bak bak bu elediğin kan kargışın bir şey değil. Yani bu pişiğin altından süt emer balasını götürende bak böyle adam kan kargışın. Bilirsen ne diyorum ben? Ben başa düştüm. Şuna diyorum. Her gün evde bir problem yaratsam. Anamsan, canımsan, istəyirəm bu evdə çox qalasan. Amma diləkmişsən. Elə Abbasın evi, Abbasın evi. Gedəcən qoru ki. O şəkər buradan birini istəyirsən, mən yiyeyim. Ay, iyi ki, hay Talih. Ha, niyə? Qoymaram, əlim yanar. Elə şey olar, bayram günü mənim Talihimin əli yansın. Özüm canım çıxar, özüm soydaram. Qoy üfürüm. Ay, onun sonunda nə oldu? Hə, gəl, bir tanıcaq. Hə, yiyə bilərsən Talih. Vay ne tarif fırtınası tam soydu ya. Halil, öyle bir laf bertten üfürdün. Boyat oldu ya, şeker o mağaz şeye başladı. Yok istedi. Sen çöz de Talih. Ya ben nasıl istesi yeme, bile yetmiyor, bile yok azam bile. Ay Talih, ay ana. Gelin görün kim gelin. Çok halal olsun sana, gelin, gelin. Çok sağ ol. Ha, hoş geldin. Ay, salam aleyküm. Kodak yabla edirsiniz. Elbette, bayram mübarek. Şuna dersen, neyin yoksa? Ay, Talih. Gör bir mi kızım, ben ne getirin? Vay, lan bunu getirin. Bir tane şükür. Şükür, Allah bilir. Ne olur, öyle birbirlerine kardeş olurlar, heyen olurlar. Hiç bak, hele boş gelmedi benim taraf. Ne olacak, hele birbiriyle böyle oynuyor, oynuyor, böyle şey. Hadi, yakışık, da çok abarttı. Sen bu boranını çok abartırsan, bayramdan sonra anama demişim, bu boranların ikisinden de bir tane pulo baş demleyecek. Bir kız, en rüt, en şuna atacağım. Teşekkür ederim. Gel. Ha, bibi kızı. Danışıyorum, ne var, ne yok, ayrı, ne derdi, her şey yakışırdı mı? Hiç daha Talih, ne danışım, ne? Her şey danış da. Soçlu erik gibi bibi kızlı koydun evde, ha, gitti bir de kurumuş eriği aldın, arvad eledin. Ha, yavaş danışıyorum, sırtık dedi, işte ne problem yaratırsınız, başka mevzudan mı? Yaşı, yaşı, eşit, eşitsin de. Bak, çıkıp gidecek, koy gitsin. Bu değil,
Sus anası, ne sus anası? Ay ana, kadın yaman. Letme buradadır. Ay, burada, sen burada döz. Burada, bir tek at ayağımda. Bu bayramcının niye evime fitne sarsan? Ay boş konuyorum, ay ana kadın alım. Bayramda odun üstünden turlanırlar. Otla oynamazsa değilini hasiyatını bilirsen. Bilmiyorum ya. Dön mevzer bakla da ya. Ay sen ne diyorsun? Bir de Novruz'da ahde tenene var. Ver, bak bir güzel sohbet, bak bir güzel sohbet. Duzluk çeşeli yeğirsen, görürsen palışın altında. Ay. Sana kim su verdiyse, senin hayat yoldaşın oldu. Ay. Suyu bana sen verdin. Pajarlı paltarında. Pajarlı paltarında. Ay yoksa mevzu ben sana pazarını paltarda derdim. Bizim niye pazarını da isteyir ki ben? Yoldaşlar öğrenletme dedi kızı. Siz de hoş geldiniz. Aynen ben gelirim Abbas'ın bayram tebrikleri. Bir tane gel söyle nasıl vaziyet ha? Olur. Gel buraya gel buraya. Gel. Ay Abbas, necədir evinizde oturmursunuz, yemeğinizi yemirsiniz, cücə vaxtına gəlsiniz biz, ay başqa. Evde pazarlığını məlumdur, bir tane boradır, bağır. Bunda şıxalıdır, o yiyer şıxalı. Min bərkət havalı yeməkdən. Mangal üstü. Doktor Skaya. Sevdim səni. Kasam. Servalan. Servalan, bağlı çıçaklar. Bu şıxalı adlaşı bağlı çıçaklar diyor. Bak uşaqlar için. Uşak kılması var. Ay bağırıp sen de bağırıp sen. Ne çıkaya, ne çıkaya? Bağırıp sen. Saskıları. Ne var? Evladınız olar. Bundan uşakları da biraz. Beni boranı iyi tutturur. Yok yok, boranı iyi. Akıllısı, akıllısı. Bak. Yaşadın, yaşadın. Lan sen, beres beres de var lan sen. Buyur. Sadece bir yanım. Bunlardan biraz götürün siz özünüzü aparın. Yastığında saklayın, ben de mutfaktan çörek saat getireyim yiyeyim. Abba, Abbas! Berşat havalı neymedin, bütün kalbaz saskalarını apardılar bunlar. Abbas, hoş da geldi. Hamısını böyle düzmüşem ki gözün görsün. Lamon deden ye, ağzın da yazsın. Abi, sese bak. Lamandırımın bu vaflilerini, şokoladlarını ona göre koşturuyorum da. Kaymak dedi mi, kaymak yedim, eridi gitti. Onun şokoladları da, premium şokoladlar da, evine konak geldi. Bu şokoladlardan koy konağın kavağına, içsin bu şokoladlardan, lamandırın şokoladlarından. Gör yeter yüzün ağa olur Salih. Özel lamandırın şokoladlar süresi bunu hazırlanır. Toyda, nişanda, vezirsen konçanı aparırsan kız evine. Mesela işare edersen, yakşı ideyadır. Konçanız adı bezemeye ama ben sen hala parçından boşanım diyorsan Marusya bir tane konça para, ben ne fikir açtım sen? Hayır, ha, var, karaltı, ne var? Yok, yok, ben sana bir şey diyeyim, sen sevketini çıktın. Parkten tutmuş ayağındaki zoraba kimi ben almışım. Ya, düz be. Parkini götürürüm başını. Be. Güneş kimi parlayarsın. Vaflini yiyor. Yürü, yürü. Yürü de. Hı. Gəlin, gəlinsən, özü də gözəl gəlinsən. Amma bişirdiyin yeməklərin heç biri xətrinə dəyməsin, mənim xoşuma gəlmir. Bilirəm, Bəstana, siz aristokrat xanımsınız, dünyanın bütün təamlarını dadmısınız, suşi, dəniz məhsulları ilə böyüyən adamsınız. Ola bilər ki, mən sizin ağız dadınızı hələ də tuta bilmirəm. Çox xahiş edirəm, bax, bu ləzzətli, dən-dən olan tamaşa miyat düyüləri ilə hazırladığım aşdan bircə qaşıq ye. Tamaşa miyat düyüləri çox artımlıdır. Özü də bişəndə dən-dən qalır. Yağına bir bax, elə bil düyünün özü yağlıdır. Hər gəlinin üzünü ağ eləyir. Adam bax, belə kənardan oturub tamaşa eləmək istəyir. Nə deyirsən, qəşəkdir? Çox qəşəng. Tamaşa miyat düyüsündən bir boş qapla gəl. Doğrudan? Evet. Bu tamaşa miyat düyüsündən hər gün bişir, ver qaynanan yesin. Tərif eşitdə, nə istəyirsən ay gəlin. Min bərəkət halal nemət və anti-grippinin baş sponsorluğu ilə Bacanaqlar serialı reklamlardan sonra davam edir. Aynə, eşdirsən. Hə, eşdirəm.
Başın adınım, ben ki sen çarşamba alıştırdım iyi. Tungalı. Ha yok ya, basın kulağının dibini, daha biraz hesaplarını çorak. O benden küsürdü, gürür eliyim. Eşit sen, yedim o biraz çönünü alayım, diyelim bayram sırasında 30 vadar olur anlara, keyfime eylem, bacım hoşbaxt olsun, ona göre yedim. Hoşbaxtlık demiş, engeline kim o, Latifene de yola salsın, geçsin yani, bir kızdı bir yere kadar. Geçsin, ben istemiyorum bayram günü, benim evimde problemi olsun, benim kapıma təzir yardım yazıyor. Senden çok haşırım, imkan verin o təzir yardımlar, o yağlı yemek, bayram yemeğine yiyip təzir kalkanlarla məşgul olsun. Benim evimde problem olmasın. Başka dönüm, yola salın. Dayan görmeyin, Lətifə getmək istəməsə, mən onu nətər zorla yola salım. Qonaqdaq. Bacarmazsan ayına. Yox. Ne oldu, sən gündə bu evden bir gəlin yola sardın, 4-5 gəlini yola sardın. Sənin xüsusi danışıq qabiliyyətin var, hamını çöndərib yola sardın. O cür Lətifəni yola sardın, gördün dirəkçdi. Onda bizim dildə başa düşmür, onda deyin, let's go. Everybody, in tourist, come on baby, go, go. Onu taşkala gel, yola sal, da evime problem düşmesin. Aşkım, lütfen yola sal. Ay Kosacık Bulu, bura gel görüm. Sen bu semenleri hardan getdiyini bilirsen de. Bəli, bilirəm. Hə, lap yaxşı. Birazdan Abbas gelecek, açot uçot eləməyə. Mən ona deyəcəyim ki, bütün pulları vermişəm, bax bu semenlərə. O çıxıb gedəndən sonra hansı qəbir sandıqdan götürmüsən, aparıb semenlərə qoyarsan yerinə. Baş üstə. Oy, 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 dərddi, dərddi. Yarım. Bu doğunuzdan ətər edir bu Marusya bir paltar alaq. Bəs xalan qapsana bir papaq atım, deyilən xaladan bir şey çıxmaz. Harada bu? Ha? Nasıl? Papaq atırır. Papaq atırsan buna xoddur. Buna xoddur, ha? Yaxşı eləm, nə edir? Nə edirsin? Mənim düzəmrəl daş eşdi. İyi ki, nə arasınız? Onu tək görmüşsünüz məni. Bayramdır, papaq atırım. Bayramdır, papaq atırsan yaxşı isə. Git başqa qapıya papaq. Necəli burada korkuda? Bir dəqiqə, mənim əlinlə danışıram. Əlinlə danışıram, nə arasın? Nə arasın? Təhliyyəm, nə edirsin? Nə təhliyyəsin? Sən məni yaxşılamışsan, ha? Nə edirsin? Ağaçsın, gel təhliyyətdir. Təhliyyətdir, söhbətdir, qatma dostumu. Yedin, deyirim, ağırlı ol. Allah bana ben senden annemden danışırım. Ben böyle danışırım. Ben de böyle danışırım. Ha, bir tane şeytan diye baş koş bu uşağı bunu tırıkladı ha. Ay derim, atıram da bayramdı ne derim? Başka yer at. Yok sen göresin. Göresin. Adın ne? Göresin, benim adım Abbas'tı. Benimki de Muhammed neydi? Sabreştim he. Uşağım uşağı elinde kalmış, şıkra yok tabi. Git başka yere ver papaq at da görsen bura benim teritoriyamdır. Evet, evet. Bəs çıxaram ha. Gelin ne kıyacaklar. Parkın içine bir tane katıksa tökerler ha. Ha? Eso dağdaram, derim ki, deyim ki, bağlı park alın. Uşaqlara bak, he. Ne oldu, evlilerden bir haber çıkmadı. Beynimin skeleti üşüyür. Kimi dayı Sevda? Mama, komşunun uşaqları dedi, sen papaq atırlar. Derim içine yazım koyayım ki, bəxtinizi bir daha sınayım. Az ne papaq? Görmürsən, ərin Abbasın parikidi. Az, getir. Qozdan, fındıqdan, yumurtadan qoyaq parikin içinə, Abbası yola salaq geçsin. Şəkər bura paxlava da qoyaq. Yox, lazım deyil. Gəl, gəl, gətir, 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 gör. İçirsən, birini də gətirim. Yox, gücünə içdim. Ümumiyyətlə, çayı hər gəlin dəmləyə bilmirim. Mən camaata söz yeridirəm, bu da mənə söz yeridir. Bu şəkər bura özün bişirmirsən, yoxsa mağazadan alınmadı?
Yox, öz pişirdiklərim də var arasında. Amma mağazadan alınma da var. Belə eləyirəm də, evə hörmətli qonaq gələndə onun qabağına belə özüm pişirdiklərimlə qəşən-qəşən düzəldib qoyuram. Amma adə ilə belə adam gələndə mağazadan alınanları verirəm yeyir. İndi bu hansındandır? Adi. Hoş olsun. Tamam, ne oldu? Ne oldu bir tane bu? Ben bu boyda kapıya park atmışım. Bu parkın içine 5 tane tədə çıxan 200 litrən qoymaq nə uzun çəkdi belə? Tamam, başlayın şu ya. Qışdan parkı qoyuram ki, başım üşüməz. Gəlir, gəlir. Gözünə qırmızı dər, deyəsən. Qırmızı yüzü, nə çıvaq, nə çıvaq, təki yüzü yoxsun, təki yüzü yoxsun. Həmən, həmən gördün, pul yüzdür amma. Mən boyda yezinə, qapıya park atı var, bunlar yumurta qoyfurlar parkın içinə. 3-4 tane koz qoyfurlar. Bilərim, bir çıxı mənlə qoz-qoz oynayırlar da bunlar da, ya-ya. Mən bunlarla başqa cür danışacaq. Mən bunlarla başqa cür danışacaq. Bacım gilin qapısına bir papaq atım. Abbas inciyibdim, gözü papağın içine bir 200 manat, 100 bəst, 100 manat qoyum. Neyim, vadar oluram da, deyirəm bayram günü incikli qutarsın. Bacımla mehriban dolansın. Belə şey yoxdur ya, mən bu şəxsiyyət tutam. Dizimi yerə atıb bacımın qapısına papaq atıram. Əsaqlandım. Что это такое? Это yüzlü, это мой. Ты кто такой? Ulan, kimsən abacı? Talib mənim haqqımda sən heç nə danışmıyor. Yox. Ümumiyyətlə, biz boş-boş şeylər haqqında danışmırıq. Nə danışmalıydı ki səndən? Dedim, görüm, Talib məni unuttura bilmirsənmi? Başa düşmədim. Öz aramızdır. Biriz deyirsən ki, heç başa düşənsən. Mıs-mıs eləyincə Mustafa de görüm, adam kim de görüm, nə demək istəyirsən? Talib əvvəllər məni sevirdi. Sonra bilmədim, nə yedizdirdilər, nə içizdirdilər, nə yağı sürtdülərsə, onu sən yaxşı bilərsən. Bir də baxdıq ki, sənə bədbəxt olub. Bu tükən şəkər borasıdır. İndi mən bir subut tapıb, Talihə deyəcəm ki, bala, yediyin o şəkər bora tükən şəkər borasıydı. Elə Lətifə də gəlmişkən yaxşı oldu. Lətifəni burada saxlayacam. Lülünü də yola salacam. Astıxanım. Ay, can. Bu nə oyunu mənim başıma çıxsan? Nə olub? Başım, ay, başım. Nə axtarırsan, Abbas? Bundan bir dənə hazırla. Hə? Hazırlayayım da. Hə, abla, soyuq dəyir. Özünü gözlə də, gözlə özünü. Astıxanım, nə soruşmursan bu soyuq mənə harada dəydi? Hə, Astıxanım? Harada dəydi başımda. Ay, sağlı, Astıxanım. Hə? Mən sənin qapına başımdan parkı çıxardıb papaq atınmışam. Düzdür mü mən çıxana? Bu soyuqda gözləyirəm ki, görəm bu parkın içində nə qoyacaq? Nə qoyar, nə qoyar? Yumurta! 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 Mən küt yatıram, Astıxanım. Küt yatıram, qızıllayıram, mən bəs. Sən bəs qal, elə döl, vəxti xal, elə döl, bayramındır, mübarətdir, bunu qoydu var ki, hanı mənim gəncə səbətim? Abbasım! Hanı mənim o şəki sini paxlavam? Abbasım! Hanı mənim o beylaqan quzum, mən onu belə tikəliyim, antilikotan ayrıcayım, tikələrin ayrıcayım. Hanı bəsdi xala? Bura gəl, bura gəl. Hanı bəsdi xala mənim lənkərən ləbəngin balığın üçün doldurub verəsən, ağzında da qızıl beşli deyəsən, ya bak! Bayramı mübarək, mən bayramı nə qara gətirirsiniz, bəs xala? Abbasım, abbasım. Xoruz döyüşdürək burada. Hadi, bir dəqiqə deyəm da. İştirəm, işdirəm. Niyə bir özüvə əl qatmışsan? Aha, işdirəm. Talih indicə getdi sizə. Həmin cibinə pul qoyacaq, həm də sizi
pazarlık eləyəcəm. Abi, Bəxtal, elə deyil, elə deyil. Sən tarix gedir bizə, bildin. Sən məni burada oyalama, oyalama. Tarix gedir bizə, hə? Hə, sizə getdilər. Tariximizdə nə işi var? Hə, getdik sizə. Görsələr də getir. Tariximizdə yumurta baxdırı, mən bir də gözüm yumurta yedir. Getir, getir, mən qədə eləyəm. Siz, getir. Alo, Marşanı gördüsən, mən yandım. Yandım, nə yandım, aaa! Bakıda ən böyük tonqalı mən alayım. Talih, mənim üstündə biri tılalıyım, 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 biri tılalıyım. Oy! Var mı var? Talih ilə Marşı bura gəllər. Sən ilə Talih mənim burada üstümü, o düş yandıracaq, bir onun hər şeydi. İditi, verxi, iditi, iditi, belə şey yoxdur ya, abbasın zövqünə bax, ay, qırın qızımın içində, aristokrat şəlinəsindən çıxan mən, var devlət içindən çıxan mən, qalmış o bir lillinin müdürə, o da anamla yola getmir. Amma bu, keçəl kosa kimi əl-əl məndən, anamla sevdən pul dönərim. Özünə həyat yaşadan abbasın yaşayışa bu, belə şey yoxdur. Abbasın fitri-fitri burnuna yatıracam sənə, açıq deyirəm sənə. Понимаешь? Да, да. А, ты лимузин уже будешь сам. Şu, это купили Аббасу mı? Да. Алла, алла, yaşattım sen Аббас, sen öldün. Tüpüresen benim yaşayışıma. Ne hayatımda. Hacer axı, Allah soyuq təvizdirə sağlıq, bana bir dənə dənə çay versinlər. Çay nedir sən, Ayabaz? Sənin bir nömrəli dərmanın antiqripindir. Çıx pulu bura gəl görüm, qaç, aptekdən bir dənə antiqripin al gətir. Necədir? Əladır. Bu qar ki, zadı yağmadır, bu virus da daha da çoxaldır. Bu antiqripinlər həm çox sərfəlidir, həm də qiyməti aşağı olan dərmanlardır. Bütün apteklərdə də var. Sırada təsir edildi, silə və yumuşaldı. Görürsən, hər cürəsi var. Moruqlusu, greyfrut, bu adisidir. Bu isə diliyə teyyən uşaqlar üçündür. Ballan limon qarşı toz alındır. Uşaqdan böyüyə hamı içə bilər, bax bu antiqripini. Nə məsələ bizi, deyilmə ki, bunları götürmə, apam, Marşı da biraz nəsazdır, o da bir... O da bir, apar, apar, hansından ürəyini istəyirsən, hansından. Antiqripin əladır. Allah. Olmasın, azar. Amin, olmasın. Nə yaxşı oldu, mən bu antiqripini verdim, buna çıxdı, getdi. Açot-çot da qutardı. Katilet! Mən katileti, hər katileti qoşdum, mən görüm. Görüm, oldu mu, oldu mu? Marşı, ötüm fıkısına. Bu üstü yağla hazırlamsam onu. Qidam, qidam. Qidam ya mı? Maşı, ötü qidam yağı, mama? Niyet, niyet, ötü turetski. Turetski? Da, da. Bakıda satırlar. Da, da. Özüm pişirdi. Sen özüm pişirdin, qidam yağını getirdin, bana bakma. Xaraş. Abbaşıq, vod qidam yağları. Ötü? Da, da. Yes, bir litr 800 gram mı? İşo, 1 litr. Ha, 1 litr? Da. Super, super. Bunlar, bu qidam yağları, başqa yağlar kimi qoxusu yoxdur. Qiymət mi? Sərfəli qiymət. Qiymət sərfəli? Da. Mən lazım, mən lazım ki, ekonomizdir. Da. Çünki rastqodum da biraz atıq. Xaraş. Qidam yağı Türkiyədən gəlirsən, Rusiyadan, katletin əti də Azərbaycandan. Da. İçin birində əladır. Min bərəkət alan Nemət və Antiqrippinin baş sponsorluğu ilə Bacanaqlar serialı reklamlardan sonra davam edir. Ətrinə bax. Hə, Abbas. Cərək hala, sənə bir işim düşüb. Əlini çək, vurma mənə, bildin nə var? Əlinlə danışmıram, ay Cərək hala, əlinlə danışmıram. Yox, mənəm xəstəyəm, antiqripin içirəm.
Həm də mən burada bu kafedə, qəşək restoranımda, eşidirsən məni, Novruz şovsu eləyəcəyəm. Bəli, şov proqram. Hə, görüm oradan 20-dən 30-dan nə tapıram ki, sənə açot eləyim də. Açot sotun başını bırax, açot sotun başını bırax. Şov proqram da qalsın, sən bir dənə gə talih gilə. Hə, gə talih gilə başı ödünə. Dəbək. Mən deyirəm, yaşayışım belə pistol, Marisiya zat belə, o həyəcan olmasa, mən harusda bir 90-100 il yaşayacam, belə 40-da zatda mən deyirəm. Aynı el, qadan amirə çabadanı yıxmarı gecəm, bayram gününə qan qaraçılıqda bizim evə düşdü. Bezdim, Talih, bezdim. Bəsdir, çıxıb gedirəm anam evinə, qoyu bibin qızı lətafət var, qalsın anama yaxşı gəlini eləsin, sənə də yaxşı arvad olar, baxma. Yox, tamam. Nə mən də deyəsəm, əsab mən istədi. Ay, oğlan, bu da təzə çıxdı, Talih görə lətafəti sevim. Ay, lətafət ilə heç gedin, yolsuzluğa girmişsin, səhvən. Yox, Leyli, elə ki, yoxdur, başa düşsən. Mən səni sevirəm, qadan alım deyirəm sənə, Leyli. Talih, bəsdir də, bayram günü bundan artıq qanqaraçılıq salmayaq. Çıxıb gedirəm anam gilə, mən rahat, siz də rahat. Ha, bir dəqiqə, Talih, bir dəqiqə, Talih özü qapağı atdı, bir dəqiqə, evin kişisi kimdir bu? Evin kişisi haradadırsa, arvad da onun yanında olmaz. Vay, düşünün, anangilə gedirsən. Hə, Talih, gedirəm. Mən də gedirəm anangilə, qutardır. Kişi harada, arvad orada. Gedirik anangilə. Hə. Mən oğluma kasıb qız aldım ki, gəlin biz deyənlə otursun, dursun. İndi gəlin valı əlinə nə tər keçirdimsə, oğlum o deyənlə oturur, durur. Bu lətafət də gətirib, başımı oynaşmışam. Oğlum əldən gedirik, bəsdir, bəsdir, oğlun əldən gedirik, gedir. Nədir? Ceyran xanım, bir dəqiqə, gənədə bunun təlimatlarına başvadan. Nə edirsən, elə, mənim bu bəladan qutar başvadanım sənə. Bax sən, Marusanı Moskvadan gətirəndə, bilmirdin ki, əvvəl-axır bu söhbətin üstə açılacaq. Bilmirdin, sən də bax, belə pişiyə dönəcəksin. Marusiyanı Moskvadan gətirməmişdən əvvəl, bu Moskvada alıver edən qardaşlardan bir məsələtləşdim. Dedim ki, mən Marusiyanı Bakıya gətirəm, bunun üstü açıla bilərmi? Dedi ki, bu mümkünsüzdür, bunun gec-tez üstü açılacaq. Amma dedi ki, üstü açılsa da, onu bil ki, ömründə nə yaşadın, o üstü açılana kimi yaşadığın dövrdür. Nə yaşadınsa, onda yaşadın. Ondan sonra seyir, problem, kredit ödə, o şandalında, bu şandalında, şəhəndə problem. Ora kimi nə yaşadın, ora kimi. İndi görəm, mən ört bastırıq, biraz da yaşayayım, nəmək deyilə. Mənim gəlim süb tezdən durub min bir əziyyətlə şəkər bora paqlava hazırlayıbdı ki, axşam bayram süfrəsində hamımız bir yerdə oturaq. Sən də bəyəxtan ma deyirsən ki, Talih mən alsaydı, məni Talihə alsaydın. Dur, dur buradan yavaşca. Gözümün qabağından getirəm. Başa düşmədim, Mayana. Sən özün bu həngən məni düzüb qoşmuyorsan ki, Leylini yola salasan. Qadın qalın, Mayana. Siz mənim sözümü eşitdiniz. Əlbəttə eşitdim. Bu, başına dönüm, sən nə danışırsan? Mən heç Leyli kimi məni çox istəyən gəlini, əyaqlarımı suya qoyan, dırnağımı tutan gözəl gövçək bir gəlini bundan dəyişərəm. Dur, çıx, get burdan az. Gəl, varanı qızışdırdıq. Xayş edirəm, let's go. Dur, çıx, get. Sağ ol, sağ ol. Dur, get, get, gel, bir də buraya gəlmə. Bu məsələ belə həll olun. Deyirəm ki, sənə anamın ürək edirsən, ötəri inamsın, gördün. Bax, təsadüfən qulaq şahid oldu, gördün ailə eli, bayram günü yersiz söhbətlər eldi. Yersiz söhbətlər demiş, hə? Abbasın evindən gətirdin Rus qızı hanı? Hay? Hə, həngamə olar, hay ana? Həngamə? Əzizin həm günlərə, həşdə, sözümü deyim sizlərə, həşdə, kəşk bu Marusiya da, həşdə, qonaq gəlsin bizlərə, həşdə, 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 mən sənin evinlə bu Rus qızını, bu Rus qızını gətirmişəm ki, sənin üç yüzün açılsın, nədən sən arvatları yığıb başına, nişay eləyirsən, xanayaq deləyirsən, haqqışt eləyirsən, burada bu heç bu, amma buna söhbət. Allah, bir deyir, dədər, xanayaq da zat eləyəsə olsa, bizim cüzdümlə eləyərəm, bu bir, ikinci qalib, mən dağdan axanı su kimi təmiz bir adamam. Mən deyərəm, deyərsən, yalansa, deyərəm, qalq edəm,
Denen. Cerrahın babacığım, sen bilirsin ki Abbas'ta zehren gelir, onun yurdu olduğunu dedi. Zehren gelir, girdi. Ay Talih, burada bak çetin ne iş var ya? Sevda mənə zəng elədi ki, şixəli olub iki dənə. Baxa bilmirəm, yanka lazım. Bəli. Mən də getdim, bu rus qızını tapdım, gətdim, qoydum abasını evin ki, bu şixəllərə baxsın. Ala, bax. Balqa, balqa, körə yanka tutdum. Belə də ay Sevda. Belə də ay Talih, həm də deyirəm, rus dilini öyrənərlər. Nə, balqa var rus dilini öyrənir? Yox, Talih, yaxşı, yaxşı, yaxşı. Hə, bəl, bəl, ona bilər də, bacım, ailəsi də hamısı belə. Gedən içər şəhərə, yəni bayramın tonqalı olacaq, bayram şəni olacaq. Gedən orada hamısını qeyd edirik. Sevda, durun, gəl. Talih, gör nədən, mən əkəm onu qeyd edirsə, bu, deyir, Novruzda gələk. Borçlu çıxmayasan. Hə. Bu, sən bana pul ver, bu Niyankanın pulunu verin də, verdim qadasını alın. Niyankaya da pul da vermə. Hə? Hə, ondan vermə. Hə. Hə, yaxşı, gedəndə verərəm. Ola, ola. Gəl, gəl, səbət, gəl. Talih, deyirəm o balacanı, o təz olub da, onu verin, mən saxlayım, bu şıqqı yekan aparın. Hə, sən gəl. Balaca məndən qalsın. Eşliqdən qənədə yazın. Bayramdan sonra bu Niyankanı yola sal, geçsin. O Abbasın sevdanı soyacaq. Haa, ne deyirsən, ne balqabaqlara. Bayramdan sonra ikisi de vur pulava geçsin. Oldu. Dur, oldu. Bayramınız mübarək, bayramınız mübarək, gelin. Hoş geldin sen, sabah geldin sen. Neydi sen de size? Hay Talih, otursan. Sağ ol, sağ ol, sağ ol, sen ne tanısın? Anne, doğrum anam. Ha, töylemişsin anne, töylemişsin. Ay, töylemişsin, töylemişsin. Gözler. Gözler. Getir bir de. Azizin hem güllere. Söz mü deyim sizlere? Haşta. O gün olsun bu Marisya'da. Haşta. Kovak gelsin bizlere. Haşta. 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 Kırılır ha. Ben de papa. Papa. Ben de balkı mıyım? Aman başım geldi, bacım. Ben gülmem. Bu ne sorma? Ben sözüyle. Ne? Hadi hadi, onun sonunda ne oldu? Ha, gel bir tanıcık. Ha, yiyebilirsin tabii. Vay ne tabii, fırtınca tam soydu ya. Vay Leyl, çok fırırsan gele bir bayağı değil mi ya? Min bərəkət halal Nemət və Antigrippinin baş sponsorluğu ilə Bacanaqlar serialı bitdi.